Yoktu, heç bir əlaqəmiz yoxdur. Təbii ki, telefonlar da hamısı gedibdir. Heç bir əlaqə yoxdur. Mən buradan Azərbaycanın daxildə, xaricdə olan bütün beynəlxalq təşkilatlarına müraciət edirəm. Rıza bəy Səfərsoy Alov partiyasının sədri idi. Alov partiyasının bu yeni qərara görə fəaliyyətini dondurubdu. Milli Müqavimət Hərəkatının təşəbbüs qrupunun üzvlərindən biridir. Rıza bəy Milli Müqavimət Hərəkatının üzvü olaraq çıxışlar edirdi. Ya mən buradan əminəm ki, Rıza bəyi siyasi ictimai fəaliyyətinə görə həbs eləyiblər. Etdiyi çıxışlara görə həbs eləyiblər. Bu günləri bizim evimizə 20-dən artıq, mən bilmirəm, dəqiq saymamışam, 20-dən artıq polis, ona yaxın maşın göndərən, o əmri verən polis, Daxilişlər Nazirliyidir, bilmirəm, prokurordur, bilmirəm, İlham Əliyevin özüdür, bilmirəm. İlham Əliyev, Rıza Səfərsoy 16 yaşında Füzulidə, Qarabağda görüşəndə sən Moskvada tutqal verəliyirdin. Sən papanın gül balasıydın. İlham Əliyev, sən o quldur dəsta polis geyimi geyindirib bizim üstümüzə göndərə bilməzsin. Onlar polis döndülər, onlar pagon altında gizlənən quldurlar idi. Əgər polis olmuş olsaydılar, məhkəmə qərarını göndərərdilər, prokurorun sanksiyasını göndərərdilər, gəlib mədəni şəkildə təqdim eləyərdilər və Rıza bəy hara lazım idi aparardılar. Polis o cür davranmır, İlham Əliyev. Sən polis iznaçoku altında, polis adı altında quldur dəstəsi saxlayırsan hakimiyyətdə qalmaq üçün. Buradan səslanıram və həyəcanlanmayın, həyəcanlanmayın Tərar xanım. Yavaş yavaş, bir su alın, su alın için həyəcanlanmayın. İcazə verin. Tələsmə, tələsmə. Bir su alın, sakitləş, biraz sakitləş, zəhmət olmasın. İlham Əliyev, məni maşında saat 1-ə işləmişdən 3-ə işləmişə kimi susuz saxlayan, girov saxlayan, zalog saxlayan o polis nəfərlərada demişəm ki, məni döyəcəksiniz, döyün. Məni öldürəcəksiniz, öldürün. İmkan verin, sizinlə bərabər evə girim, evimdən bir istəkan, bir udum su içim. Çünki mən artıq təzikim neçədir bilmirəm, ürək döyüntüm artıq neçəydi bilmirəm. Üçə özümü pis hiss edirdim. İçlərindən bir nəfər gördü ki, mənim halım pisləşir, getdi, yarım istəkan su gətirdi. Ancaq mən buradan deyirəm, hər kim ki, zalimin yanındadır, İlham Əliyevin komandasındadır, onun içində yaxşısı ola bilməz. İlham Əliyev, Rıza Səfərsoyu bu günləri evinə buraxmasan, artıq mən siyasi mübarizəni ön cəbhəsinə keçəcəyim. Ya gərək məni nəsiyyəmi kimi azadlıq meydanında